Rusiya'nın paytaxtına dron hücumu cəhd olub. Bu cəhdlər hava hücumundan müdafiə vasitələri tərəfindən qabaqlanıb. Bu barədə Moskva şəhər meri Sergey Sabyanin Telegram-da bildirib. Gecə Moskvaya cənub yönündən dronla soxulmağa cəhd edilib. Hava hücumundan müdafiə qüvvələri tərəfindən hadisə qabaqlanıb. Sabyanin diqqətə çatdırıb. Məlumatda dronun harda zərərsizləşdirildiyi aydınlaşdırılmayıb. Bundan başqa, avqustun 20-sinə keçən gecə Moskvanın Domodedovo və Vnukovo hava limanlarında reyskəblu və göndərişi müvəqqəti olaraq dayandırılıb. Baza Telegram kanalının məlumatına görə, hava limanlarında dron təhlükəsi ilə əlaqədar xalça rejimi elan olunub. Təyyarələrin Sheremetyevo aeroportuna yönləndirildiyi bildirilib. Həmçinin Ukraynaya ilə həmsərhəd olan Kursk şəhərinin dəmir yolu vağzalına dron hücumu olub, 5 nəfər yaralanıb.